Rusiya-Ukrayna müharibəsinin daha bir mərhələsi başladı. Rusiya şiddətli hücum göstərişi verdi. Xarkova havadan hücuma keçib və belə bir ərəfədə qərbin tövrləri də maraqlıdır. Anthony Blinkenin mövzu ilə bağlı sözləri də maraqlıdır. Yəni, Ukraynaya verilən silahlarla Rusiyaya hücum etmə məsələsində bu vaxta qədər ki, olan tövr dəyişib. Nə gözləyirsiniz bu mərhələdən? Yəni, sanki sona yaxınlaşır, ona görə də şiddət dozası artmaqdadır ki, bir təəssürat yaranıb. Bu yay hiss olunur ki, Rusiya-Ukrayna müharibəsinin taleyində mühüm dönüş ola bilər. Sizin gözləntiləriniz nədir? Əslində, sürpriz deyil. Sizinlə efirlərdə də dəfələrlə vurğuluyurduq ki, müharibənin şiddəti artacaq. Yəni, masa üfüqdə göründükcə, danışıqlara getmə məcburiyyəti yarandıqca hər iki tərəfdə, üstünlüyün qazanması və masada daha güclü oturulması üçün bütün kozlar, bütün kartlar, necə deyərlər, oynanılmağa başlandı və nəticə itibarilə də hamıya da aydındır ki, yaxın zamanlara, zamanlarda baş verəcək hadisələr, yəni sahədə baş verəcək hadisələr, döyüş meydanında baş verəcək hadisələr gələcək danışıqların belə deyək də, başlanması üçün tərəflərin gücünü göstərəcək. Buna görə də Rusiya tərəfinin belə aqressiv davranmasının səbəbi bundan ibarətdir ki, yaxın zamanlara qədər, yəni bu ilin sonuna qədər hətta o masanın qurulması ehtimalının yüksək olduğunu bilir, qərbdən verilən silahların 6 aydan çox gecikdirilməsi nəticəsində Ukraynanın gücdən düşdüyünü, zəiflədiyini də bilir və indi silahlar yeni-yeni hələ gəlməyə başlayır. Tam o silahlar gələnə qədər belə sahada, döyüş meydanında üstünlüyü hələ almağa çalışır. Amma belə qlobal baxsaq məsələyə, nə Rusiya tərəfdən, nə Ukrayna tərəfdən, nə Qərb tərəfdən bu müharibənin necə bitəcəyi ilə bağlı aydın təsəvvür yoxdur. Yəni, bu müharibə necə bitəcək və hansı formada bitəcək, nələr, nə qalibiyyət nədir? Qalibiyyət hər iki tərəf üçün və yaxud da Qərb üçün nə deməkdir? Bax, bu sualın cavabları hələ də açıqdır və belə çox amansızcasına şəhərlərin bombalanması, dinc əhalinin qətl edilməsi ilə bağlı aqressiyanın artdığının şahidi oluruq və Xarkov ətrafında da 10 kilometrə yaxın Rusiyanın irəlilədiyini söyləyirlər, bir neçə kəndin işğal altına düşdüyünü söyləyirlər. Bu da Ukraynada daxili vəziyyəti də gərginləşdirdi, yeri gəlmişkən Sevinç xanım. Daxildə də bir ciddi diskurs yarandı ki, yaxşı, hamı bilirdi, ya aylardır söylənilirdi ki, Xarkova hücum ola bilər. Nəyə görə oralar minalar bastırılmayıb? Nəyə görə istehkamlar qurulmayıb, nəyə görə asfalt yollar belə minalanmayıb, rahat şəkildə elə asfaltın üstü ilə tankla, topla gələ bilirlər ruslar. Bax, bu söhbətlər, bu diskurs Ukrayna daxilində də artıb, həddindən artıq güclənib, hətta mən deyərdim. Və bu da ondan xəbər verir ki, bir Ukrayna hakimiyyətinin bir legitimlik problemi də yaşanır. Bilirsiniz ki, may ayının 20-sində Zelenskinin faktiki olaraq səlahiyyətləri bitdi. İndi Konstitusiya Məhkəməsinə müraciət olunub ki, Konstitusiya Məhkəməsi hansısa bir qanunu çərçiviyə salsın. Və həmən də Rusiya bundan istifadə elədi. Putinin Çin səfəri zamanı mətbuat konferansında bu məsələni qaldırdı ki, lap tutalım ki, biz danışmaq istəyirik Ukrayna ilə, danışıqlara hazırıq, sülh danışıqlarına. Amma kimlə danışacaq? Orada səlahiyyətli bir nümayəndə yoxdur. Zelenski artıq legitim prezident deyil. Bax, bu söhbət də qızışdıqca, bu söhbət də artdıqca ondan xəbər verir ki, Rusiyanın ən azından bağlı qapılar arxasında gedən danışıqlarda Zelenskisiz Ukrayna şərti həddindən artıq ciddi şəkildə dilə gətirilir.